Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Sentyabrın 22'si saat 23.45'ten sentyabrın 23'ü saat 08.30'a dək Ermənistan Silahlı Qüvvələrinin bölmələri Azərbaycan-Ermənistan dövlət sərhəddinin Tovuzqala rayonunun Çınarlı, Basarkeçər rayonunun Yuxarı Şorça, Günəşli və Zərkənd yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqeylərindən ordumuzun Tovuz rayonunun Çoxanəbi, Kəlbəcər rayonunun Keçdək və Barmaqbinə, Daşkəsən rayonunun Təzəkənd yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqeylərini müxtəlif çaplı atıcı silahlardan fasilələrlə atəşə tutub. Biqaz xəbər verir ki, bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, Azərbaycan ordusunun bölmələri tərəfindən adekvat cavab tədbirləri görülüb.